Siyasi nafslarla bağlı beynəlxalq təşkilatlar demək olar ki, Azərbaycanın təzyiqlərini davam etdirir. Sizcə bu təzyiqlər sonunda hansı fəsadları yol açacaq? Fəsadlar hələlik deyə bilmərəm, dünya daha böyük, daha iri proseslər üzərində köklənib, xüsusilə yaxın şərqdə baş verən hadisələr, o cümlədən Ukraynada baş verən hadisələr, bəzən Azərbaycanda baş verən hadisələri kölgədə qoyur. Amma hər halda danışıqlar gedir və güman edirəm ki, bu danışıqlar nəticə verəcək və ən azı mart ayında əf fərmanı ilə siyasi məhbusların bir qismi, ola bilsin də ki, 28 may və prezident seçkilərindən sonra böyük amnistiya olsun və siyasi məhbusların böyük əksəriyyəti azad olunsun. Azərbaycan hakimiyyəti geçdi siyasi məhbusların hamısını azad edəcək. Demirəm ki, ondan da Azərbaycanda siyasi məhbus problemi bitəcək, yeni siyasi məhbuslar ola bilsin ki, yaransın, amma köhnə siyahı ilə öz işini bitirəcək. Təzyiqlər əsasən İlqar Məmmədova görə məlumatlar yayılır, onun azad olunmasını tələb edirlər, amma hələ də onun azadlığı gecikir. Sizcə onun azad olandan sonra prezidentliyə namizəd kimi yenidən öz mövqeyini saxlaya biləcəyi cəmiyyətdir? Mən heç kimin əvəzinə siyasi proqnoz vermək istəməzdim, amma ən azı mövcud hakimiyyət 5 il İlqar Məmmədovu içəridə saxlaya bilibsə, 8 ildə seçkilərdən kənarda saxlamaq üçün əlində hüquq əsası var. Ən azı ağır cinayətə görə ittiham olunduğuna görə 8 il heç bir seçkidə iştirak edə bilməz. Əgər hakimiyyət 5 il saxlaya bilibsə, gücü buna çatıbsa, azadlıqdan kənarda da 8 il seçkidən kənarda saxlaya bilər. Bu da təxminən 2026-2027-ci illərə qədər davam edir. Ona görə də seçki prospektindən danışmaq çox yersizdir. Yox, iddia ilə bilərlər ki, biz onu götürə bilirik. Əgər onu bu hakimiyyətin dövründə götürmək mümkünsə, elə adamı həbsdən azad edirdilər də. Demək ki, həbsdən azad eləmək bu qədər müşküldür. Bütün Avropa strukturları və məhkəmələri, o cümlədən Avropa Birliyinin Nazirlər Kabineti bu işdə Azərbaycanla bağlı müəyyən danışıqlar aparırsa, uzun müddətli bu proseslər gedirsə, demək ki, bunun perspektivi çox zəif görünür. Media demək olar ki, tam hakimiyyətin nəzarəti altındadır və bugün hakimiyyətin xeyrinə işləyir. Siz də gələcəkdə bu tendensiya davam edəcəksə, hansı... Hər kəs öz marağı çərçivəsindən çıxış eləyir, media orqanları da öz maraqları çərçivəsindən çıxış eləyir. Kimlə yaxın olub, kimlə yaxın olmamağı da media özü müəyyənləşdirir. Hesab edirəm ki, bundan sonra da maraqları, medianın maraqları harada olacaqsa, gedib orada da dayanacaqlar. Maraqlarını nə təmin edəcəksə və yaxud da satdığı informasiyanı kim alacaqsa, gedib onunla. Hələlik bugün hakimiyyət medianın satdığı informasiyanı həvəsdən alır və aldığı informasiyaya görə də müəyyən bir xətt müəyyənləyir, o xəttdən də kimsəni çıxmağa qoymur. Siyasi məhbuslara görə Azərbaycan Avropa Şurasının tərkibindən çıxsa, konkret olaraq itirdiklərimiz nə olacaq? Azərbaycan Avropa Şurasının tərkibindən siyasi məhbuslara görə çıxarılmayacaq.